Qovarayən icra hakimiyyətinin başçısı İlgar Mahmudov susak kənd inzibati ərazi idarəsinə üzr vətəndaşların səyyar qəbulunu keçirib. Qəbulda Qovarayən asaqqalar şurasının sədri, rayonun bütün idarə, müəssisə və təşkilatların rəhbərləri iştirak edib. Səyyar qəbul zamanı rayon icra hakimiyyətinin başçısı tərəfindən ölkə prezidenti cənab İlham Əliyevin rəhbərliyi ilə respublikamızda, ərazədə rayonumuzda görülmüş işlər barədə kənd sakinlərinə ətraflı bilgi verilib, vətəndaşlar tərəfindən qaldırılan məsələlərin həlli məqsədi ilə adi vətəndaşlara yerində zəlavə lazımı tapşırıqlar verilib. Cənab hökmdar, kəndin əsas problemlərindən biri də elektrik problemimizdir. Şiş problemimiz çox həddən artıq bir gərginlik yoxdur. Bu, bir ay bundan əvvəl, iki ay bundan əvvəl transformator var və məktəbin yaxınlığında qoruxsa qapanma olduq partladı transformator. Uşaq otağında ev cihazları, uşaq otağında pəncərədən çox artıq xəsarət almamışdı. Belə bir məsələ var. Həddən artıq bir ağrı vəziyyəti. Mən bildiyim qədər e, həmin bu burada nəzarətə tutulubdur, deyəsən.

Susa kənd sakinləri əhalinin problemlərinin həlli istiqamətində həyata keçirilən tədbirlərə göstərilən diqqət və qayğıya görə ölkə başçısına öz minnətliklərini bildiriblər. Qəbuldan əvvəl rayon rəhbəri adiət şəxslə birlikdə Susa kəndində yerləşən 1918-ci ildə Azərbaycanə köməyə gələn xilaskar Türk ordusunun könüllülərindən olan naməlum əsgərin məzarı və Susa kənddə orta məktəbində yaradılmış I Qarabağ müharibəsi şəhidi Ayinəddin Babayevin xatirə gülləşəsi ilə tanış olub. Vəlayət Əkbər Elçin şüuralı Qafqaz sevəci üçün